əsas səbəb mən belə Qarabağla bağlı. Niyə? Çünki Ermənistanda konstitusiya dəyişəndən sonra əsas səlahiyyət sahibi baş nazirdir. Və Ermənistanın danışıqlarda bundan sonra baş nazir təmsil edildi. Gördüm, Azərbaycan prezidenti belə qərar verib ki, Azərbaycan tərəfdən də danışıqlarda da özü iştirak etməsin. Çünki prezidentin baş nazirlə görüşməsi biraz doğru olmaz. Azərbaycan tərəfdən də bu danışıqlarda baş nazir təmsil. O baş nazir elə bir figur olmalı idi ki, dünyada baş verən hadisələrdən xəbərdar olsun və Qarabağ danışıqlarının təfərrüatından xəbərdar olsun. Noğruz Məhmədov məhz belə durdu, çünki illər boyu prezident administrasiyasında xarici siyasət qurumuna rəhbər idi. Danışıqların hər bir detalı ona bəllidir. Bu səbəbdən düşünürəm ki, onun baş nazir təyinatında daha çox Qarabağ faktoru var. İqtisadiyyətə gəldikdə isə baş nazirin olsun da elə böyük səlahiyyətləri yoxdur. Əsas səlahiyyət sahibi prezident var administrasiyadır. Ona görə mütləq mənada vacib deyil ki, gördüm prezident ona bir iqtisadiyyatla təyin edir. Kompromis figurdu Novruz Məmmədov. Heç bir qruplar arası toqquşmalarında iştirak etməyib. Ona görə o figurun təyin etmə səbəbdən prezidentçə görünür vacibdir. O çıxarda digər nazir təyinatları üç strukturdan göründüyü kimi heç bir dəyişikliyi yoxdur. Özləridir, xarici işlər nazir dəyişikdir, ona da toxunulmadı. Dəyişənlər kənd təsərrüfatı nazirdir, Bakının milidir, bir neçə nazirdir. Bu da görünür həmin sahələrlə bağlı prezidentin müəyyən qüsurları olduğunu görərək yeni nəfəs vermək və o vəzifələri